Bolgaristan'da para taekwondo üzrə Avropa təsifat turniri keçirilib. Paytaxt Sofiyada reallaşan yarışda qüvvəsini sınayan təmsilçilərimiz Olimpiyadaya 4 lisensiya qazanıblar. Qadınlar arasında Aynur Məmmədova 58 kilogram çəki dərəcəsində baş mükafatı yələnib. Aynur finalda İspanyalı Daria Santiago ilə üzə gəlib. Görüşün gedişində böyük üstünlük əldə edən Məmmədova sona yaxın təşəbbüsü rəqibə verib. Bundan maksimum yararlanan Pirineyli idmançı hesabı bərabərləşdirib. 15-15 qalibi müəyyənləşdirmək üçün əlavə vaxta ehtiyac duyulub. Burada isə daha dəqiq olan Aynur Məmmədova qızıl medalla yanaşı Tokyo 2020-yə lisensiyada qazanıb. Reyalə Fətəliyeva 49 kilogramda eyni uğru təkrarlayıb. Gürcüstanlı Liya Çəçibaya ilə qarşılaşan Reyalə ilk dəqiqələrdən təşəbbüs əl alıb. Hər üç raundda həmkarına şans verməyən Fətəliyeva sonda qələbəni bayram edib. Bununla da Reyalə Fətəliyeva da həm çempion olub, həm də Paralimpi oyunlarına lisensiya yələnib. Kişilərin yarışında Əbülfəz Abuzərli 75 kilogramda ölkəmizi layiqincə təmsil edib. Abuzərli qızıl medal və lisensiya uğrunda Böyük Britaniyalı Joseph Lane ilə münasibətləri aydınlaşdırıb. Qarşılaşma Britaniya təmsilçisi üçün yaxşı başlasa da, toparlanan paratletimiz dönüş yaradıb. Növbəti hissələrdə üstünlüyü qoruyan Əbülfəz Abuzərli yekunda qələbə qazanıb. Sonuncu lisensiya və qızıl medalın sahibi isə İmaməddin Xəlilov olub. 61 kilogramda mübarizə aparan idmançımız finalda İsrailli Asaf Yasurla döyüşüb. Gərgin mübarizə şəraitində keçən qarşılaşma təmsilçimizin zəfəri ilə başa çatıb. Bununla da para taekwondoçularımız Sofiyada maksimum nəticə göstəriblər. Bolqaristana 4 idmançı ilə yollanan seçməmiz vətənə 4 qızıl medal və Tokyo 2020 yay Paralimpiya oyunlarına 4 lisensiya ilə qayıdırlar.